Hava sori hanı ta eştamo Kada kada tisimde beştamo Amayı saybane haşi baştamo A bülbül bahan aşi gimbatı Bülbül ihande nızlame çande A bülbül bahan aşi gimbatı Talış halkının tarihi hakkında çok yazılır ve çok deyilir. Ve ben tarihçi olmadığım için bunun derinliğine gitmek istemiyorum. Bütün tarih kitaplarını okusanız ve uşağıdan böyüğe kadar hamı bilir ki Talışlar bu torbağın ezeli sakinleridir. Onun tarihi Herodot'tan beri, yani bizim coğrafyanın atası sayılan Herodot'tan beri bu tarihte iz koymuştur ve aborigen halk gibi burada meskundurlar. Ve meskun halkdır. Bunlara biz Azerbaycan dilinde deyirik aborigen halkdır. Toxuculuq sənəti Talış bölgəsində geniş yayılmış peşələrdən biridir. Həmçinin cecimlərin, kilimlərin, yun çorabların toxunması, mürəkkəb və asan hörücülük, naxış qoyma. Bütün bunlar Talışların əsas məşğuliyyətlərindəndir. Talışlar dəmirçiliklə də məşğul olmuş dəmirdən əmək alətləri və digər alətlər hazırlamışlardır. Ve ben derdim ki, Talış halkının tarihini araştırmadan Azerbaycan torpağının qədimliyini aşkara çıxarmaq olmaz. Keçmişimizə ən yaxşı gür ışığı məhz Talışların vasitəsilə salmaq olar. Çünki qədim dilli, köşkli bir xalqdır bu xalq. Mən heç alimlər neçə minil ölçülürlər. Onu da şübhəm var ki, hələ onu sayı bilin, dəqiq müəyyənləşdirilmir ki, bu nə vaxtdan burada olur. O qədər qədim bir xalq olub və bu torpaqda yaşayır. Talışlar duluzçuluqla da məşğul olmuş və müxtəlif saxsı qablar hazırlamışlar. Arxeoloji qazıntılarda həmin qablar aşkarlanaraq muzeylərdə saxlanılmışdır.